süni intellekt və maşın öyrənilməsi problemi bugün dünya universitetlərinin düşündürən əsas problemlərdən biridir. O cümlədən Naxçıvan Dövlət Universiteti süni intellekt strategiyasına uyğun olaraq həm tədris proqramlarının zənginləşdirilməsi, yeni bacarıqların tədris proqramlarına əlavə olunması, süni intellekt ilə bağlı araşdırmalara təşviq edilməsi ilə bağlı özünə öz məxsus strategiyası olan bir universitet kimi bu işdə çox maraqlıdır və süni intellekt artıq qlobal bir proses kimi, 4-cü sənaye inqilabının ən mühüm mərhələsi kimi bugün bütün sahələrdə olduğu kimi təhsil ictimaiyyəti qarşısında, təhsil müəssisələri qarşısında böyük vəzifələr qoyur və düşünürük ki, həm Naxçıvan Dövlət Universitetinin dünyanın ən nəhəng texnologiya şirkəti olan IBM ilə olan əməkdaşlığı və Texnoparkın inşası ilə bağlı həyata keçirdiyi tədbirlər, nano və biotexnologiya laboratoriyasının inşası ilə bağlı həyata keçirdiyi tədbirlər gələcəkdə süni intellektin tətbiqinin şaxələndirilməsinə geniş imkanlar yaradacaqdır. Bu istiqamətdə süni intellektlə bağlı tədris olunan proqramlar və eyni zamanda Naxçıvan Dövlət Universitetinin artıq 3-cü süni keçirdiyi, təşkilatçısı olduğu və ev sahibliyi elədiyi süni intellektin Zəriyyədən Praktikaya adlı beynəlxalq konferansın da əhatəliyi genişlənir. Və bugün keçirilən konferans isə birinci konferansdır, süni intellekt və maşın öyrənmə ilə bağlı konferansdır. Və bu konferans birinci Naxçıvan Dövlət Universitetində keçirildi birincisi. Ümid edirik ki, gələcəkdə bu konferansın ətrafında süni intellekt ilə bağlı araşdırmalara geniş yer vermiş universitetləri daha sıx birləşdirə biləcək. Konferansın nəticələri beynəlxalq indeksli jurnallarda nəşri nəzərdə tutulub. Bu istiqamətdə artıq qəbul olunmuş məqalələr, konferans materiallarının hakim rəylərdən keçirilməsi, dəyərləndirilməsi prosesi gedir. Ümid edirik ki, bu konferans uzun ömürlü olacaq və Azərbaycan ali məktəbləri ilə yanaşı xarici ölkələrin ali məktəblərini də öz ətrafında birləşdirə biləcək. Konferansın təşkilatçılarına və iştirakçılarına təşəkkür edirəm və uğurlar arzulayıram.